Sabirabaddan Asosxana, Bərdədə transformator yandı. Sabirabad rayonunun Ulacalı kəndində ümumi sahəsi 84.2 olan taxta konstruksiyalardan ibarət nasosxana. İçərisində quraşdırılmış su nasosu və elektrik kabelləri yanıb. Bizim yol nöqtə info Fövqəladə Hallar Nazirliyinin saytına istinadən xəbər verir ki, yaxınlıqdakı digər nasosxana yanğından mühafizə olunub. Yanğın bölmələri tərəfindən söndürülüb. Bərdə rayonunun Qasımbəyli kəndində isə avtomobil təmir sexinin ərazisində quraşdırılmış gücü 25 kVt olan transformatorun yanar hissələri və ətrafda 10-12 sahədə kolkos yanıb nöqtə yaxınlıqdakı sex yanğından mühafizə olunub. Yanğın bölmələri tərəfindən söndürülüb.